Yeni ilə, yeniliklərlə başlamaq istəyənlər arzunuzu Zaqatalada yerləşən Bakı Ticarət Mərkəzi gerçəkləşdirəcək. X-Lady hər növ qadın geyimləri ilə xidmətinizdədir. Mövsümə uyğun bütün geyimlər burada. Suvenirlər, oyuncaqlar və böyüdən kiçiyə hamının zövqüncə olacaq hədiyələr, hədiyələr dünyasında. Övladlarınızı da düşünmüşük. İstənilən yaşlı uşaqlar üçün keyfiyyətli, sağlamlığa zərərsiz geyim və oyuncaqları Uşaq Aləmi mağazasından ala bilərsiz. İstənilən kişi geyimləri, ayaqqabılar, aksesuarlar və bəylik kostyumlarını Salvatini mağazasından ala bilərsiz. Bakı Ticarət Mərkəzinin 3-cü mərtəbəsində tezliklə açılacaq mebel salonundan keyfiyyətli və sərfəli qiymətə mebellərdə əldə etmə imkanınız olacaq.